Sərdar müəllim, bir neçə gündür ki, Səhiyyə Nazirliyi ətrafında yaranan söz-söhbət səngimə bilmir. İlk olaraq jurnalist Teymur Kərim bu mənası ilə bağlı məsələ. Eyni zamanda da bir neçə vətəndaş nazirin qarşısına gələrək aksiya keçirir və öz narahatlığını bildirir. Sizcə digər nazirlərdə də sözsüz ki, çatışmamazlıqlar var. Niyə məhz Səhiyyə Nazirliyi ətrafında bu qədər söz-söhbət yaranır? Əvvəl deyim ki, Səhiyyə və Maarif Nazirliyini digər nazirliklərlə müqayisə etmək yanlışdır. Çünki Səhiyyə Nazirliyi bir az dövlət təhlükəsizlik orqanıdır. Çünki əhalinin təhlükəsizliyinin təmin edilməsi, xüsusən mövcudluğunun təmin edilməsi bir az Səhiyyə Nazirliyinin fəaliyyəti ilə bağlı. Ona görə də biz Səhiyyə Nazirliyinin hazır bir Sosial Təminat Nazirliyi kimi və ya Daxili İşlər Nazirliyi kimi, hətta ordu kimi baxa bilməliyik. Səhiyyə Nazirliyi ordunun özündən də daha ciddi bir dövlət təhlükəsizlik orqanıdır və təbii ki, vətəndaşların ayrı-ayrı şəxsiyyətlərin sağlamlığı, qorunması və s. və s. Səhiyyə Nazirliyinin fəaliyyətindən asılıdır. Ona görə də təbii olaraq səhiyyə sistemində baş verən hər hansı bir qüsur başqa sistemdə baş verən qüsurlardan daha çox ictimai reaksiya yaradır. Məsələn, tutaq ki, orduya yalnız hərbi xidmətə gedənlərin işi düşür. Məsəl üçün deyim, tutaq ki, sosial təminata pensiya təqaüd olur. Amma Səhiyyə Nazirliyi elə bir həm də nazirlidir ki, bütün Azərbaycan vətəndaşları anadan olandan ölənə qədər bu nazirliyin nəzarəti altındadır və bu nazirliyin əlaqələrdədir. Bu baxımdan... Bəs nazirin jurnalisti məhkəməyə verilməsi sizcə həm peşə etikası baxımdan, həm yəni ki, hazır ki, vəziyyətə... Əvvəla o jurnalistin dedikləri ki, Azərbaycan səhiyyə sistemində rüşvət var, korrupsiya var və s. bu hamıya məlumdur. Elə bir adam yoxdur desin ki, mən pulsuz gedib nə vaxtsa, hansısa bir xəstəxanada müalicə olacaq. Hətta dövlət, baxmayaraq ki, Sovet hökumətinin vaxtı və digər dövlətlərdə də tutaq ki, dispanser xəstələr, şəkər xəstəliyi, qan təzyiqi və s. xərçəng xəstələri və s. dövlət tərəfindən pulsuz yəni, təmin olunmalıdır. Azərbaycanda hətta belə bir qanun yoxdur. Yəni, bu adamların doğrudan da pulsuz müalicəsini baxın, rəsmi bir qanun da yoxdur. Ondan da başqa dövlət məsələlərində gedəndə də fərqi yoxdur. Adam ağır xəstədir, yüngül xəstədir, mütləq rüşvət verməyə məcburdur. Məsələn, xüsusən xərçəng xəstəliyi ilə bağlı, müalicə xəstəliyi, dərmanlar olduqca bahadır. Məsələn, Gürcüstanda ümumiyyətlə xərçəng xəstəliyinə, Türkiyənin özündə də pul almırlar dərmana, xidmətə və s. və vərəm xəstəliyi, məsələn, bu cəmiyyəti təhdid elədiyinə görə, vərəm xəstələrindən də demək olar ki, dərmanlar pulsuz verilir, müalicə pulsuz verilir. Amma Azərbaycanda bütün sistemdə demək olar ki, eyni dərəcədə baxılır xəstələrə, baxmayaq, qripdir, ya xərçəngdir. Və təbii ki, həkimlərin əmək haqqının aşağı olması, eləcə də səhiyyə sistemində nəzarətin aşağı olması, imkan verir ki, vətəndaşlara qarşı qeyri-qanuni belə davranışlar olsun, rüşvət olsun, korrupsiya olsun və s. Azərbaycanda elə bir Azərbaycan vətəndaşı yoxdur ki, səhiyyə sistemində rüşvət vermədiyini iddia eləsin ki, mən vermədim, müalicə olunur. Ona görə də Səhiyyə Nazirliyinin bu vətəndaşa qarşı atdığı addım tamamilə yanlış onun iddiası ilə bağlı. Amma orada həmin jurnalist də Səhiyyə Nazirliyinin şəxsiyyətini və ləyaqətini alçatmamalıdır. Mahatma Qandinin bir məşhur sözü var. Bizim söyüşlərimiz və lənətlərimiz məqsədimizlə vasitəni bir-birinə bağlamağa imkan vermir. Bu adam əgər səhiyyə sistemindəki qüsurlarla bağlı etirazın bildirmək istəyirsə, qeyri-qanuni hərəkətlərlə belə deyək də, öz münasibət bildirmək istəyirsə, özü qeyri-qanuni hərəkətlərə yol verməməlidir. Vaxtı ilə İmam Zeynal Abdullah soruşublar ki, mən qonşunun inəyini oğurub onun pulu ilə gedə bilərəm ziyarətini. O demişdi ki, bu ona bənzəyər ki, siz nəcasətli suyla dəstəmaz alasınız. Yəni, siz təmizlənməzsiniz, amma natəmiz suyla istəyirsiniz təmizlənmək. Necə ola bilər? Yəni, burada da jurnalistin hərəkəti iki qat qüsurlu olubdur. Yəni, nazirin şəxsiyyətini təhqir eləmək lazımdır, sistemi tənqid eləmək lazımdır, sistemdəki qüsurları qabartmaq lazımdır. Çünki şəxsiyyətin qorunması dövlət tərəfindən konstitusiyon normadır. Şərəf və ləyaqətin alçaltmaq olmaz. Bu alkoqolikdir, bu belədir, bu nədir? Bu məsələləri jurnalistin tutaq ki, belə deyək, səsləndirməsi nazirin də əlinə bəhanə verib ki, onun sisteminin haqlı tənqidi müqabilində həmin jurnalisti cəzalandırsın. Amma bütünlükdə hətta bu vətəndaş, mən özüm də həkim olmuşam da, söhüş-söhüyə bilər ki, məsələn bizdə elə olub ki, məsələn ölüm hadisəsi olub, vətəndaşlar həddən artıq buna artıq reaksiya veriblər, xəstəxana dağıdıblar, şöyə qəyiblər, həkimlər dövblər və s. və s. Heç vaxt bu məsələdə şəhərdir. Mən özüm ekspertiza təcrübəmdən deyim ki,
Mənim özümə də dəfələrlə hətta fiziki təzyiqlər olub ekspertiza fəaliyyətini göstərərkən. Həmin fəaliyyətimdə mən vəzifəmi yerinə yetirərkən mane olmaq kimi cinayət əməlləri var idi. Mən onlara bağışlamışam. Məsələn, onlar həbs eləməsinə və yaxud da cinayət işi qaldırmasına heç vaxt razılıq verməmiş. Baxma ki, vurublar başımda yaralmış. Mən dövlətin məmuru kimi öz vəzifəmi yerinə yetirirdim. Bu baxımdan Səhiyyə Nazirliyi həmin vətəndaşın anasının ağır vəziyyətdə olması, ölümcül halda olmasını və imkanların tükənməsini və buna görə də depressiya düşməsi, psixoloji vəziyyət düşməsi mütləq nəzərə almalıdır və şəxsiyyəti təhqir edilməsinə görə də məhkəmə müraciət etməməlidir. Bu da nazirliyin məhkəmə müraciət etməsi çox cılız hisslərlə yaşadığının bir nümunəsidir ki, bir adam zülmə məruz qalıb və o tutaq ki, özü də bilmədən hansısa bir qeyri-qanuni hərəkət edib və ya da bir fikir səslənilir. Dərsən götürsən, bunu versən məhkəməyə və iki qat vətəndaşa zərbə vursan. Bir tərəfdə düşdüyü vəziyyət buna bir zərbədir. Xəstənin təşkil edilən xəstəxanadakı yaranmış vəziyyətinə buna bir zərbədir. Digər tərəfdən də əlavə bir məhkəməyə versən. Mənə də gəlir ki, bu hadisə heç məhkəmə tərəfindən də baxılmamalıdır və bu şikayət geri qaytarılmalıdır. Çünki affek vəziyyətində insanların elədiyi hərəkətlərə görə məsuliyyət daşımırlar. Hətta o adam anası ölüm ayağındaykən affek vəziyyətinə düşüb orada bir həkimi öldürsə belə, məsəl üçün deyirəm, qanuna görə affek vəziyyətində anlaqsız vəziyyət deyirik. Hadisə törədən adamlar hadisəyə cavabdehliyi daşımır. Bu adam da affek vəziyyətinə yaxın bir vəziyyət olur. Anası xərçəngdir, ölür, bütün var-yoxunu veribdir, yenə də bundan pul istəyirlər və anası da o pulu da verə bilmir, anasını da xilas edə bilmir. Bunu affek vəziyyətinə gətirir, depresiv vəziyyətinə gətirir. Bunu mütləq hakim də nəzərə almalıdır, məhkəmə də, prokuror da. Yoxsa dərhal durursan, sən bu adamın hansı vəziyyətdə bu fikirlərdir, onu nəzərə almırsan, başlayırsan buna cinayət işi qaldırsan, sən özün də qanunun başqa bir formunda pozursan.